Gide Maupassant, yetim. Mademoiselle Suarez bu oğlanı çox qəmli bir şəraitdə oğulluğa götürmüşdü. O zamanlar onun 36 yaşı vardı və eybəcərliyinə görə ərə gedə bilməmişdi. Körpə olan zaman dayənin qucağından ocağın üstünə düşmüşdü. Sifəti yanıb korlanmışdı. Puluna görə onunla evlənmək arzusunda olanlara da ərə getmək istəməmişdi. Qonşuluqda olan bir qadın hamilə olan zaman ərini itirib dul qaldı. Sonra elə həmin qadın doğuş vaxtı dünyasını dəyişdi. Mademoiselle Suarez yeni doğulmuş körpəni himayəsinə götürdü. Ona süd anası tapdı. Tərbiyə verib pansiyona yolladı. 14 yaşı tamam olan zaman oğlanı geri aldı ki, artıq onu sevən, qulluğunda duran, yaşlanan zaman yanında ola bilən biri olsun. Qadın böyük olmayan malikanəsində yaşayırdı. Reyn çayından 4 liyə uzaqda yerləşən evində nökər saxlamırdı. Yetim bura gələndən sonra xərclər 2 dəfə artdı və qadının 3000 frank gəliri 3 nəfərin saxlanmasına çata bilməzdi. Qadın özü ev işlərini görür, yemək pişirirdi. Bir şey lazım olanda oğlanı göndərirdi. Uşaq həm də bağçaya qulluq edirdi. Yetim oğlan söz dinləyən, utancaq, səssiz və xoş bir uşaq idi. Qadının eybəcərliyindən qorxmadan, sanki bunu görmədən, Mademoiselle Suarez'in yanaqlarından öpəndə qadın dərin sevinç hissi keçirirdi. Oğlan ona xala deyir, lakin onunla bir ana kimi davranırdı. Axşamlar onlar ocaq ətrafında əyləşirdilər. Qadın ona sevdiyi taamı hazırlayırdı. Şərabı isidərək çörək dilimlərini qızardırdı. Yuxuya getməzdən öncə bu gözəl kiçik bir şam yeməyi idi. Qadın çox vaxt onu dizlərinin üstündə otuzduraraq incə sözlərə qərq edirdi. Qulağına nəvazişli sözlər pıçıldayırdı. Oğlana, mənim çiçəyim, mənim sevimli mələyim, mənim qiymətli cəvahiratım deyirdi. Uşaq qadına onun əzizləməsinə icazə verir, başını qarımış qızın çiyninə qoyurdu. İndi onun artıq 15 yaşı tamam oldu. Buna baxmayaraq o, çox arıq, xəstə görkəmli biri kimi görünürdü. Bəzən Mademoiselle Suarez onu şəhərə, əmisi qızlargilə aparırdı. Həmin xanımlar evli idilər və malikanələrində birlikdə yaşayırdılar. Bu iki qadın hələ də bu yetimçəni himayə götürdüyü üçün Mademoiselle Suarez'ə küs idilər. Ona qəzəbli olsalar belə mirasa görə evlərində onu qəbul edirdilər. Düşünürdülər ki, Mademoiselle Suarez mirasın 1/3 onlara qoyacaq. Onlar bunu arzu edirdilər. Əgər əlbəttə miras yarı-bayarı ortadan bölünərsə. Qadın bu oğlanla həmişə məşğul olduğu üçün çox xoşbəxt idi. Ona çoxlu kitablar aldı ki, dərrakəsi, ağlı inkişaf etsin. Oğlan böyük həvəslə kitab oxuyurdu. İndi artıq qadının dizləri üstündə oturub nəvazişlərini dinləmək istəmirdi. Ocağın yanına kiçik stul qoyub kitabı açıb oxuyurdu. Lampa onun başının üstündəki rəfə qoyulmuşdu. Lampanın alovu onun buruq saçlarını və alnını işıqlandırırdı. Oğlan gözünü qaldırmır. Artıq bir hərəkət etmədən kitab oxuyurdu. Kitabda olan hekayələrdən sanki həyəcanlanırdı. Onunla üzbəüz oturan Mademoiselle Suarez ona baxırdı. Oğlanın bütün diqqətinin kitabda cəmlənməsinə təəccüblənirdi. Hətta qısqanclıq hissi də keçirirdi. Ağlamağa belə hazır idi. Bəzən yetimə deyirdi: "Mənim dəyərlim, sən çox yorulmusan.
Ümid edirdi ki, o başını qaldırıb ona baxacaq. Sonra yanına gəlib onu öpəcək. Oğlan qadına cavab vermir, onu duymurdu. Kitabın səhifəsində olan yazılardan başqa heç nəyi bilmək, anlamaq istəmirdi. 2 il ərzində oğlan saysız-hesabsız kitab cildlərini oxuyub bitirdi. Onun xasiyyəti dəyişdi. Artıq bir neçə dəfə Madmazel Suresdən pul istəmişdi və qadın ona pul vermişdi. Lakin onun tələbləri artmağa başladı. Qadın sonda onun istədiyini verməkdən imtina etdi. Çünki qayda, qanun sevən biri idi. Uzun yalvarışdan sonra bir gecə qadından böyük məbləğ ala bildi. Lakin bir neçə gündən sonra yenə pul dilənəndə qadın öz tərsliyini göstərib pul vermədi. Özünü də dilə tutmağa izin vermədi. Sanki uşaq bununla barışdı. Oğlan yenə əvvəlki kimi özünü sakit aparırdı. Saatlarla gözlərini döşəməyə dikib, tərpənmədən otururdu. Xəyallara gedirdi. Artıq Madmazel Sureslə danışmır, qısa, dəqiq kəlmələrlə onun verdiyi suallara cavab verirdi. Buna baxmayaraq, qadına hörmətlə yanaşır, qulluğunda olmağa çalışırdı. Lakin artıq heç vaxt onu öpmürdü. İndi axşamlar ocaq ətrafında üzbəüz əyləşən zaman bir-birinin üzünə baxırdılar. Bəzən oğlan qadına qorxu hissi aşılayırdı. Madmazel Sures ona nəsə deyib, sanki bu qəramətli gecənin susqunluğunu yox etmək istəyirdi. Yazıq qadın qorxudan diksinirdi. Çünki 5-6 dəfə oğlana verdiyi suala cavab almırdı. Onunla nə baş verir? Onun ağlından nələr keçir? Oğlanla birlikdə 2-3 saat oturduqdan sonra qadına elə gəlirdi ki, o dəli olur. O buradan qaçmağa, çöldə, sahədə gizlənməyə hazır idi. Bu bulanıq, aydın olmayan təhlükədən, səssiz, gözbəgöz yaxınlıqda olan bəladan xilas olmaq istəyirdi. Qadının görmədiyi, lakin hiss etdiyi qorxusu vardı. Tək qalan zaman çox vaxt ağlayırdı. Onunla nə baş verir? Madmazel Sures'in dediyi, istədiyi hər şeyi oğlan yerinə yetirirdi. Şəhərdən ona nəsə lazım olan zaman oğlan ora yola düşürdü. Qadın buna görə ondan narazı ola bilməzdi. Əlbəttə ki, xeyr. Lakin nələrsə baş verirdi. 1 il də keçdi. Və qadına elə gəldi ki, oğlanın gizli ağlında nəsə yeniliklər var. O bunu gördü, hiss etdi, bunu anladı. Qadın düz düşündüyünə əmin idi. Dəqiqliklə yeniliyin nə olduğunu bilməsə də, bu qəribə dəyişikliklər onu qorxudurdu. Madmazel Sures'e elə gəlirdi ki, bu gənc öncələr nəsə düşünüb, tərəddüd etdiyi halda indi sanki buna qərar vermişdi. Bu fikir qadının ağlına bir gecə oğlanla baxışları toqquşan zaman gəldi. Oğlanın gözlərində olan qeyri-adilik, hərəkətsizlik və ona tanış olmayan ifadəni gördü.
O gündən etibarən oğlan qadından gözünü çəkmirdi. Qadınsa bu soyuq baxışlardan gizlənməyə çalışırdı. Gecələr oğlan əyləşərək diqqətlə qadına baxırdı. "Mənə belə baxma, övladım!" deyən qadının sözlərindən sonra başını aşağı dikirdi. Bu baxışlardan qalxıb canını qurtarmaq istəyən zaman kürəyində yenə onun nəzərlərini hiss edirdi. Hara getməsindən asılı olmayaraq bu gənc onun baxışlarını izləyirdi. Bəzən bağçada gəzən zaman qadın hiss edirdi ki, oğlan heyvan kimi puskuda durub, gizlənib ona baxır. Və ya evinin önündə əyləşib corab yamayan zaman oğlan tərəvəz ləklərinin yanında işinə fasilə vermədən çalışaraq gözucu onu izləyirdi. "Övladım, sənə nə olub?" Oğlandan söz almağa çalışan qadın deyirdi. "Artıq 3 ildir. Sən dəyişmisən. Mən səni tanımıram. Sənə yalvarıram. Nə düşündüyünü, səninlə nə baş verdiyini mənə anlat." Yetim, yorğun, sakit səslə deyirdi. "Heç nə olmayıb, xalacığım." Bəzən qadın ondan əl çəkmir, təkid edirdi. "Övladım, mənə cavab ver. Mən səninlə danışıram. Əgər bilsən, sən məni necə kədərləndirirsən. Bəlkə sənin hansısa çətinliyin var. Bunu mənimlə bölüş. Mən sənə arxa olaram." Lakin gənc, yorğun halda donquldanıb çıxıb gedirdi. "Sənə and içirəm. Heç nə olmayıb," deyirdi. Oğlan boy atmamışdı. Görünüşcə uşağa bənzəyirdi, lakin üz cizgiləri kişiləşmişdi. Cizgilər kobud, sanki qüsurlu, natamam idi. Axşam tələsik çəkilmiş bir varlığa bənzəyirdi. Bu varlıq özünə qapalı, anlaşılmazdı. Ağlında fasiləsiz olaraq qorxunc bir iş gedirdi. Madmazel Sures bunu yaxşı anlayır, narahat olurdu. Axşamlar yatmırdı. Üzərinə qorxular yürüyür, vəhşi dəhşət ona hücum edirdi. Qadın yataq otağında gizlənir, qapısının önünü bəzi əşyalarla qapadırdı, qorxudan əziyyət çəkirdi. Qadın nədən qorxurdu? Bunu o özü də bilmirdi. Qarımış qız gecədən, divarlardan, ayın işığından, bəyaz rəngli pərdələrdən düşən kölgədən, xüsusilə də ondan qorxurdu. Niyə? Ondan niyə qorxmalı idi ki? Qadın bunu da bilmirdi. Artıq belə yaşamaq olmazdı. Qadın tam əmin idi ki, onu bədbəxtlik, dəhşətli bəla gözləyir. Bir gün o gizlincə şəhərdəki əmisi qızlargilə getdi. Həyəcandan təngənəfəs olaraq hər şeyi onlara danışdı. Qadınların ikisi də düşündü ki, onun ağlı qaçıb və onu sakitləşdirməyə başladılar. Qadın deyirdi: "Əgər siz bir bilsəniz, o mənə səhərdən axşama qədər necə baxır, o məndən gözünü çəkmir. Bəzən çox qorxduğum üçün qonşuları köməyə çağırmaq istəyirəm. Lakin çağırıb onlara nə deyim? O mənə heç nə etmir. Elə hey baxır."
Qohumlar soruşdular ki, oğlan onunla kobuddumu? Qadına keskin cavablar verirmi? Qadın razılaşmadı. Xeyr, o mən dediyim hər şeyi yerinə yetirir. İşə həvəs göstərir. Son zamanlar çox səliqəli olub. Lakin mən artıq özümə yer tapa bilmirəm. Dəqiq bilirəm, onun ağlında nəsə var. Onunla kənddə birlikdə qalmaq istəmirəm. Qorxmuş əmiqızları ona dedilər ki, bu hərəkəti hamının təəccübünə səbəb olar. Ətrafdakılar onun hərəkətini anlamazlar. Ona məsləhət gördülər ki, qorxularına qalib gəlsin. Lakin şəhərə köçmə arzusuna mane olmadılar. Hətta qadına söz verdilər ki, evi satmaqda və onlara yaxın bir ev almaqda ona yardımcı da olacaqlar. Onlar düşündülər ki, belə olan zaman mirası bütövlüklə onlara qala bilər. Madmazel Suarez evə döndü. Lakin elə həyəcanlı idi ki, hər bir səsdən diksinirdi. Həyəcanlanan zaman əlləri əsirdi. 2 dəfə yenə qohumları gilə gedən qadın artıq tərəddüd etmədən öz evində qalmaq istəmədiyini söylədi. Nəhayət o, bir malikanədə ona uyğun olan bir fligel tapdı və gizlincə onu aldı. Sənədləri 2-ci gün səhər imzaladı. Qalan günü isə Madmazel Suarez həmin evdə köç işlərinə ayırdı. Axşam saat 8-də geri dönmək üçün dilijana mindi. Dilijan evinin önündən 1 kilometr uzaqlıqdan keçirdi. Konduktora həmişə endiyi yerdə saxlamasını dedi. Faytonçu atların cilovlarını çəkən zaman arxasınca qışqırdı. Madmazel Suarez, gecəniz xeyrə qalsın. Qadın uzaqlaşaraq ona cavab verdi. Gecəniz xeyrə qalsın, Joseph dayı. Səhəri gün, səhər saat 8-də kəndə məktub gətirən poçtalyon kənd yolunda, şosedən uzaq olmayan bir yerdə böyük və hələ də yeni olan qan izi gördü. Özlüyündə düşündü. Buna bir baxın. Hansısa bir əyyaş yıxılıb burnunu sındırıb. 10 addım irəlidə isə qanlı burun dəsmalı gördü. Onu yerdən götürdü. Ona baxaraq xəndəyə tərəf addımladı ki, birdən orada qəribə bir şey gördü. Otluqda Madmazel Suarez uzanmışdı. Onun boğazını kəsmişdilər. Bir saatdan sonra jandarma, məhkəmə müstəntiqi, şəhərin icraçıları meydin yanında idilər və öz təxminlərini səsləndirirdilər. 2 yaxın qohumu şahid kimi çağırdılar. Onlar qoca qadının qorxularından və ölüm öncəsi planlarından danışdılar. Yetimi həbs etdilər. Onu himayəyə götürən qadının öldüyü gündən bu oğlan ağlayırdı. Göz yaşları qurumurdu. O, qəm-qüssə içində idi. Oğlan təsdiq etdi ki, saat 11-ə qədər kafedə olub. 10 nəfər insan buna şahidlik etdi. Oğlanın orada olmasını görüblərmiş. Faytonçu isə dilijandan qadını saat 9-10 radələrdən düşürdüyünü dedi. Cinayət yalnız evə gedən yolda saat 10 radələrində baş verməli idi.
yetimə bəraət verdilər. Çoxdan təşkil olunmuş vəsiyyətnamə artıq notarius Renedə idi. Vəsiyyətnaməyə görə yetim yeganə varis sayılırdı və oğlan varis hüququna girdi. Uzun illər yerli sakinlər ondan şübhələnərək oğlandan yan gəzirdilər. Mərhumənin evinə lənətli yer kimi baxaraq evdən uzaq keçirdilər. Lakin yetim özünü elə mehriban, təmiz qəlbli, hamıya qarşı hörmətlə aparırdı ki, get-gedə bu dəhşəti unutmağa başladı. Yetimcə elə əliaçıq, anlayışlı idi ki, hətta ən kasıb insanla istənilən mövzuda uzun-uzadı söhbət edir, insanlara yardım göstərirdi. Notarius Ramo onun haqda fikrini dəyişən ilk insanlardan biri oldu. Ramo onun ünsiyyətinə heyran qalmışdı. Bir dəfə vergi toplayıcıların verdiyi nahar zamanı notarius demişdi: "Hamı ilə hal-əhval tutan, həmişə gözəl ruhda olan bir şəxsin vicdanında belə dəhşətli ölüm işi ola bilməz." Naharda iştirak edənlər bu sözləri duyandan sonra düşündülər ki, həqiqətən bu gənc hamını yolda saxlayıb söhbət edir. Bağçasının yanından keçənləri evə dəvət edib onlarla düşüncələri ilə bölüşür. Onun zəkası jandarma leytenantından daha iti idi. Yetimçəyə pis münasibət bəsləyən insanlar belə onun zarafatlarını duyan zaman gülməkdən özlərini güclə saxlayırdılar. Və onun önündə olan bütün bağlı qapılar açıldı. Hal-hazırda o öz icmasının meridir. 1883 il. Bu əsərdə yazıcı qərar verməyi oxucuya buraxıb.